Rayonun Bəşir Səfəroğlu adına mədəniyyət mərkəzində təşkil olunan tədbirdə İstək Liseyinin müəllim və şagird kollektivi ilə yanaşı rayon icra hakimiyyəti aparatının və təhsil şöbəsinin nümayəndələri də iştirak edib. Tədbir Heydər Əliyevin xatirəsini bir dəqiqəli sükutla yad etməklə açıq elan olunub. Daha sonra dövlət himni səsləndirilib. Dövlət himni səsləndirildikdən sonra İstək Liseyi haqqında videoçarx nümayiş olunub. Videoçarxın nümayişindən dərhal sonra liseyin direktoru Elnur Gülmaliyev tədbir iştirakçıları qarşısında hesabat mövzusu ilə çıxış edib. Hal-hazırda bizim 21 məzunumuz var və bu məzunlarımızdan artıq universitetə qəbul olanlar var, istər yerli, istərsə xarici universitetlərə. Bunlardan 3 nəfəri xarici universitetlərə, geriyə qalanları Azərbaycanın müxtəlif universitetlərinə qəbul olmuşlar. 2017-2018-ci tədris ilinin yekunlarına dair bunu deyə bilərik ki, ümumiyyətlə bu ildə əvvəlki illər kimi şagirdlərimiz üçün uğurlu olmuşdur və bu ildə istər beynəlxalq olimpiyadada, istərsə Respublika Fən və Layihə olimpiyadalarında şagirdlərimiz uğurla çıxış edərək yetəri qədər həm məktəbimizi, həm rayonumuzu layiqincə təmsil etmişlər. Ümumiyyətlə, Quba İstək Liseyi 4 il ərzində beynəlxalq fən olimpiyadalarında 4 qızıl, 4 gümüş və 8 bürünc medal olmaqla eyni zamanda Respublika Fən Olimpiyadalarında da 18 medal olmaqla liseyimizə 28 medal qazandırmışlar. Məruzədən sonra liseyin bu il qəbul imtahanlarında yüksək nəticə göstərən şagirdləri lisey tərəfindən xüsusi diplom və hədiyələrlə mükafatlandırılıb. Məzunları təbrik etmək üçün söz rayon icra hakimiyyəti başçısının müavini Səidə Abbasovaya verilib. Məzunları təbrik edən Səidə Abbasova onlara uğurlar arzu edib. Sonrakı çıxışlardan sonra da liseyin həm idman, həm də beynəlxalq səviyyəli fən olimpiyadalarında fərqlənən şagirdləri mükafatlandırılıb. 2018-2019-cu tədris ilində liseyə qəbulla bağlı keçirilən imtahanlarda uğur qazanan şagirdlər də diqqətdən kənarda qalmayıb.